Hörmətli izləyicilər, sizlə növbəti uğurumuzu bölüşmək istəyirəm. Orxan bəy 2007-ci ildə əvvəlcə bir gözündə, sonra o birisi gözünü görməsinin kəskin zəifləməsinə müraciət eləmişdi. Müraciət olunanda müayinədən sonra torlu şahının qopması diaqnozu qoyuldu və arasında bir zaman keçməklə hər iki gözündə torlu şahının cərrahi müalicəsi aparıldı. Mən uzun illərdir ki, gözümə görə həkimə müraciət edirəm. Artıq neçə ildir ki, hər il davamlı olaraq müayinələrə gəlirəm. İşə düzələrkən bir müddət işdə işlədim. Baş aşağı işlədiyimə görə gözümün torlu qışası qopdu. Və xəstəxanada bir neçə həkimlə məsləhət etdik və onlar Ruslan həkim məsləhət gördülər ki, göz dibi əməliyyatı üçün ən yaxşı həkim Ruslan həkimdir. Biz Ruslan həkimlə tanış olduq və o gözlərimi müayinə edəndən sonra göz dibimdə torlu qışada qopma olmağı aşkar olundu. Dərhal əməliyyat məsləhət görüldü və əməliyyat da olundu. Bu əməliyyat uğurlu oldu. Hər iki gözümün görməyi yüksək dərəcədədir. Əməliyyatdan çox razıyam. Sağ olsun Ruslan həkim çox əziyyət çəkdi. Gözlərimin görməsini yenidən bərpa elədi. Bu videonun əsas məqsədi odur ki, əgər hər bir kəs Orxan bəy kimi görmə kəskin zəiflədikdə göz həkiminə, oftalmoloq, vitrinoloqa müraciət edərsə, görməsi tam şəkildə bərpa oluna bilər. Və məsləhət edirəm ki, bu təqdirdə mütləq müraciət olunsun. Vaxtında müalicə olunsun ki, gələcəkdə bu görmənin geri qayıtmaz itirməsinə səbəb olmasın.